Azərbaycan neft sahəsində həmişə öndə gedən ölkələrdən olub. Adicə onu demək kifayətdir ki, 2-ci Dünya müharibəsində cəbhəyə neftin 70%-i Bakıdan göndərilirdi. Burada neftçilərin xüsusi əməyi olub. Neftçilər hər zaman Azərbaycan sənayesində mühüm rol oynayıblar. Bu dəfə sizi məşhur bir neftçimizlə tanış etmək istəyirəm. Söhbət Yusif Kərimovdan gedir. Yusif Kərimov neft sənayesində fəaliyyətinə fəhlə olaraq başlayıb. Gənc neftçinin iştirak etdiyi ekspedisiyalarda neft daşları, cənub, qum adası yatağları aşkar edilib. O öz bacarığı ilə digərlərindən seçilirdi. Elə buna görə də cəmi 35 yaşında idarə direktorluğuna qədər yüksəlir. Onun idarəsi dənizdə qazma işləri aparırdı. Bu dövrdə Yusif Kərimovun rəhbərliyi ilə Sənqaçal Duvanlı və Xərəzirə yataqları kəşf olunub.